Venesiya da quruz. Salam aleyküm, bazar olsun qardaş. İli qiyməti nədir? 14-ə deyirsən, çıxın. Pazar olsun qardaş. İli qiyməti. Qiyməti 19.5. Motor nə? 1.4-dür, 1.5. Pazar olsun. 19.5 2014. Motor da 1.5. Bunlar hara gedir? Bunları tutub saxlaya bilmirəm də mən. Salam aleyküm qardaş. Qardaş səndir, bazar olsun. Neçəyə deyirsən? 12.000-ə satır, 8.000-ə. 2.000-dir. 2.003. Motor nə idi? On 13.000 neçə edirdin qədər? 13.800. 2.003-dür. Salam eşin, sizindir. İli qiyməti nə idi? Carfax 15-dir, ili Passport 14. Qiyməti 15.800-ə deyil. 15.800-ə deyirsiniz. 2014. Salam aleyküm, pazar olsun. İli qiyməti nədir? 2014-dir, 31.5-dir. 2000 nə qədərdir? 31.5-a deyir. 2014 Sportage.